Milli Məclisin iclasında deputat Siyavuş Novruzov 3 uşaq atasının hərbi xidmətə çağrılmamasından danışıb. Oxuazın məlumatına görə Novruzov bildirib ki, indi 2 uşağı da saxlamaq çətindir. Qanuna görə 3 uşağı olan atalar hərbi xidmətə aparılmırlar. Lakin indi 2 uşağı saxlamaq da asan deyil. Təsəvvür edin, kişi 2 uşağını və həyat yoldaşını qoyub hərbi xidmətə gedir. Qanuna dəyişiklik edilməlidir ki, 2 uşağı olan atalar hərbi xidmətə çağrılmasınlar, deyə Novruzov əlavə edib. Novruzov onu da bildirib ki, Azərbaycanda alternativ hərbi xidmət haqqında da qanun qəbul edilməlidir.